27 fevralda Bakı Ağır Cinayetlər Məhkəməsində Hakim Əhməd Quliyevin sədirliyi ilə Siraç Kərimlinin növbəti məhkəmə prosesi keçirilib. Məhkəmədə ifadə verən Siraç Kərimli deyib ki, məni qollarımdan tutub maşına apardılar, sonra qandalladılar. Kim olduqlarını soruşduqda cavab vermədilər. O əlavə edib ki, maşında olarkən sol tərəfində oturan Orxan adlı şəxs əlini onun cibinə salıb. Dediyinə görə onu baş narkotiklərlə mübarizə idarəsinə gətiriblər. Siraç Kərimli vəkilsiz izahat yazmayacağını bildirdiyi də halı pisləşənə kimi döyüldüyünü söyləyib. Siraç Kərimli vəziyyəti pis olduğu üçün izahat yazmağa razılaşdığını deyib. Çox xırda bir episoddur. Vəkil Nemət Kərimli iki vəsaitətlə çıxış edib. O növbəti məhkəmədə Cəmilə Əliyeva və Göyüş Həsənovun şahid qismində dindirilməsi və Daxili İşlər Nazirliyinə Siraç Kərimli saxlanılarkən ərazidə olan təhlükəsizlik kameralarındakı görüntüləri əldə etmək üçün sorğu göndərilməsi ilə bağlı vəsaitət verib. Hakim hər iki vəsaitəti təmin edib. Təqsirləndirilən şəxsin ifadəsindən özü də gördünüz ki, məhz onu Səfula qardaşı Fərəz Kərimlinin əvəzinə gətiriblər. Fərəz Kərimli həbs etmək istəyirlər. Siyasi fəaliyyətlə bağlı, özünün dediyi kimi orada verilən suallar ancaq sosial şəbəkə ilə bağlı olub. Sosial şəbəkədə fəaliyyəti sonradan məlum olub ki, səhv gətirilib və özlərində bir güc tapıb səhvlərini düzəltmək istəmirlər.